Cümə gecəsi dua tez qəbul olunur. Cümə gecəsi girən kimi İmam Baqir buyurub, bir mələk hər cümə axşamı nida eyləyər, əvvəldən axıra qədər deyər ki, bir qədər bir nəfər mömin yoxdur ki, dünyasını axirət üçün dua eyləsin, Allah qəbul eyləsin. Allah deyər, çağırın məni, mən cavab verim. Bir nəfər günahkar bəndə varmı ki, tövbə eləsin, mən onu bağışlayım. Ruzi istəyən varmı ki, məndən istəsin, bu gecə verim. Bir xəstə mömin varmı ki, dua eyləsin, ona bu gecə şəfa verim. 40 nəfər cəm olub dua eyləyən olar, dağılışmamış Allah duasını qəbul edər. Hədis deyir, dağın zirvəsində olsa, dağın yerindən tərpətmək üçün dua etsə, Allah onu qəbul edər. İmam Sadiq buyurur, o zaman ki, cümə gecəsi gəlib çatar, dənizdəki balıqlar başlarını sudan çıxararlar, səhra vəhşiləri başlarını qaldırar və Allah Taalaya nida eyləyər, pərvərdigarə, bizlərə insanların günahına görə əzab vermə. İmam Baqir buyurur, Sübhan Allah hər cümə gecəsi mələyə əmr edər ki, gecənin əvvəlindən axıra qədər aləmlərin pərvərdigarı tərəfindən ərşin yuxarısından car çəksin. Elə bir mömin bəndə varmı ki, səhər açılmazdan əvvəl iki aləm üçün məni çağırsın ki, mən də hacətini yerinə yetirim. Elə bir mömin bəndə varmı ki, səhər açılmazdan əvvəl tövbə etsin, mən də tövbəsini qəbul edim. Elə bir mömin bəndə varmı ki, ruzusündə çətinlik yaranmışdır və səhər açılmazdan əvvəl məndən istəsin ki, ruzunu artırım. Elə bir xəstə mömin bəndə varmı ki, səhər açılmazdan əvvəl məndən şəfa istəsin və mən də ona sağlamlıq verim. Elə bir zülüm görmüş bəndə varmı ki, səhər açılmazdan əvvəl məndən zülüm aradan qalxsın deyə istəyər, mən də zalimdən intiqam alaram. Mələk bu nidaları səhər açılana qədər deməyə davam edər. Əmir əl-mömin buyurur, Allah Taala cüməni bütün günlərin arasından seçmişdir. Gündüzünü bayram adlandırmış, gecəni də gündüzü kimi fəzilətli etmişdir. Cümə gününün fəzilətlərindən biri budur ki, o günü Allahdan hansı hacət istənilsə yerinə yetirər. İmam Baqir buyurur, cümə günü quşlar bir-birinə rast gələndə bir-birinə salam verərlər və deyərlər, bu gün dəyərli gündür. İmam Səccad qəm qüssəni qovmaq üçün belə dua edərdi. Ey qüssəni məhv edib qəmi aradan aparan, ey dünyada və ahirətdə rəhman olan, iki dünyada rəhm edən, Mühəmməd və onun soyuna salam yetir və qəmimi məhv et, qəlbimdəki qüssəni aradan apar. Ey yeganə olan, ey vahid, ey ehtiyatsız, ey doğmayan və doğulmayan, və sənin tayın bərabərin yoxdur, məni hifz et, paçılıqla bəzə, çətinliyimi aradan apar və ayət-ül kürsünü, fələq, nas, ixlas surələrini oxuyun və sonra deyin. İlahi, səndən ehtiyacı ağır olanın, gücü zəyif, günahları çox olanın istəyi kimi istəyirəm. Ehtiyacına səndən başqa səs verəni, olmayanın zəifliyi üçün səndən başqa bir güc sahibi, münasibətlərinə səndən savayı bağışlayanı olmayanın diləyi kimi, ey cəlal və kəramət sahibi, səndən yerinə yetirdikdə xoşladığın əməli, haqq yolunda sahib olana fayda verdiyin yəqini istəyirəm. İlahi, Mühəmməd və onun soyuna salam yetir və canımı sabit qədəm olduğum halda al. Dünyadan ehtiyacımı kəs, rəğbətimi rəhmətinə qaldır ki, başımda səninlə görüşmək şövqü olsun.
mənə sənə xalisana təvəkkül etməyi ehsan et. Səndən keçmişin ən gözəl aqibətini istəyirəm. Keçmişin ən pis aqibətindən sənə pənah aparıram. İlahi, səndən bəndələrinin qorxusunu, zəlil olanların ibadətini, təvəkkül edənlərin yəqinini, möminlərin təvəkkülünü istəyirəm. İlahi, gədalığımdakı rəğbət və şövqümü aşiqlərinin gədalığındakı rəğbəti kimi, qorxumu övliyaların qorxub dinindən heç bir şeyi tərk etməyin. İlahi, bu mənim hacətimdir. Belə isə ona olan rəğbətimi böyüt, ondakı üzrümü aşkar et. Onda cismimə sağlamlıq bəxş et. Ey mənim Rəbbim, mənim üçün sonu hər şeydən xeyirmi olan bir iş müqəddərat et. Azdırıcı fitnələrdən xilas et. Rəhmətinə xatir, ey rəhmedənlərin rəhmedəni. Allahın səlatı səlamı, bərəkəti olsun haqqın göndərdiyi Seyyidimizin Mühəmmədə və onun pak soyuna. Ruzu azaldığı zaman İmam Səccadın etdiyi dua. Ruzu azaldığı zaman İmam Səccadın etdiyi dualar. Sən bizi ruzumuz barədə bədgümana düşməklə və ömrün müddətində uzun-uzadı arzularla imtihana çəkdin. Belə ki, sənin ruzularını ruzu yeyənlərdən istədik və uzun ömrün arzusu ilə yaşlıların ömrünə tamah saldıq. Mühəmməd və onun əhli beytinə salavat göndər və bizə həqiqi inam bəxş et. Onun vasitəsi ilə bizi istək və çətinliklərdən asuda et. Qəlbimizə xalis rahatlıq gətir və onunla çətinliklərdən bizi xilas et. Qoy nazil etdiyim və vəhidə açıqcasına etdiyim vəd, bu vədindən sonra kitabında içdiyin and, bizi öhdənə götürdüyün ruzunun ardınca qaçmaq və yetərincə zamin olduqların üçün pərişan olmaqdan çəkindirsin. Bu söz sənindir və sənin sözün haqdır, doğrudur. Bu and sənindir və sənin andın doğrudur, sədaqətdir. Sizin ruziniz və sizə vəd olunanlar göydəndir. Sonra demisən, göyün və yerin Rəbbinə and olsun. Sizin danışdıqlarınız kimi bu sözdə haqdır. Allah kimin namazını qəbul edər? Allah kimin namazını qəbul edər? İkinci hissə. Qur'an-ı Kerimdə buyrulur. Həqiqətən namaz insanı çirkin və pis əməllərdən çəkindirər. Allahı zikr etmək, Allahın cəlalını və əzəmətini həmişə, hər yerdə yada salmaq. Şübhəsiz ki, savab etibarı ilə bütün başqa ibadətlərdən daha böyükdür. Ənkabut 45. Bu ayədə namazın qəbul şərtlərindən ikisi yanaşı xatırlanır. Allahın xatirinə şəhvani istəklərdən üz çevirmək və Allahın zikri ilə günü başa vurmaq. Quran məntiqindən aydın olur ki, namazla şəhvani istəklər arasında ciddi əks tənasüb mövcuddur. Onlardan sonra namazı tərk edib şəhvətə uyan bir nəsil gəldi. Onlar cəhənnəmdəki fəy dərəsinə düşəcəklər. Məryəm 59. Göründüyü kimi, şəhvətə arudəlik insanı namazdan uzaqlaşdırır. Şəhvətə uyan insan namazı tərk edər. Hətta namaz qılsa belə, namazı Allah dərgahında qəbul olunmaz. Hədisdə buyurulan zikir yalnız Allahın gözəl adlarını təkrarlamaqdan, ona dil ilə şükür və həmd oxumaqdan ibarət deyil. Allahı gün ərzində zikir etmək, zikir şuuru ilə yaşamaq deməkdir. Qur'an-ı Kerimdə buyurulur, o kəslər ki, nə ticarət, nə alış-veriş onları Allahı zikr etməkdən, namaz qılmaqdan və zəkat verməkdən yayındırmaz. Nur 37. Allahı sözün əsl mənasında zikr edən şəxs o kəsdir ki, hər bir vəziyyətdə həmin vəziyyətə uyğun olaraq Allahı yad edir. Əgər çətinlikdədirsə, Allaha arxalanır, dua edir. Niməti itirirsə, səbir göstərir, asilik etmir.
Nimət əldə edirsə, şükür edir. Günah edirsə, dərhal tövbə edib halallı qalır. Nimətlər azalanda qənaət edir. Çoxalanda başqaları ilə bölüşür. Ətrafdakı hər şeyə Allahın əmanəti kimi baxır. Əsas zikir budur, Allahı bir an belə unutmamaq. Göründüyü kimi, qüdsi hədisdə xatırlanan müsbət keyfiyyətlərin hamısı bir-biri ilə əlaqədədir. Acıları doyuzdurmaq, çılpaqları geyindirmək, çətinliyə düşənlərə rəhm etmək, qəribələrə sığınacaq vermək, başqalarının qarşısında loğalanmamaq, bütün bu əxlaqı dəyərlər daim zikir şuuruna sahib olmağın nəticəsində meydana çıxır və möhkəmlənir. Savab əməllər də ibadət kimi Allah dərgahında dəyərlidir. İnsan həm fərdi, həm sosial varlıqdır. Həm Allah qarşısında yerinə yetirdiyi fərdi ibadətlər, həm də ətrafdakılara münasibəti insanın Allah yanında məqamını və aqibətini təyin edir. Bunların heç biri insanı tək başına və ya cənnətə, yaxud cəhənnəmə aparmağa qadir deyil. İbadətdə, savab əməl də kompleks halında götürülür, yanaşı dəyərləndirilir. Allah Taala bu xüsusiyyətlərə sahib olan insanı necə mükafatlandıracağını da bəyan edir. Allah o bəndəni nurlandırır, öz izzəti ilə onu bürüyər, çağırışını cavablandırar, istədiyini verər, öz mələklərinə onu qorumağı tapşırar. Qüdsi hədislərin birində buyurulur, Ey Adəmoğlu, mən ehtiyatsızam və heç vaxt fəqir möhtac olmaram. Sənə əmr etdiyim işlərdə, ibadətlərdə, halal-haramı qorumaqda mənə tabi olsan, səni də fəqir olmayacaq dərəcədə varlı və ehtiyatsız edərəm. Ey Adəmoğlu, mən diriyəm və mən ölməzəm. Sənə əmr etdiyim işlərdə mənə tabi olsan, sənə dirilik və ölümsüzlük bəxş edərəm. Mən hər nəyə ol desəm olar, sənə əmr etdiyim işlərdə mənə tabi olsan, sənə də elə xüsusiyyət verərəm ki, hər nəyə ol desən olar. Hür amil-i cəvahir-i saniyə, hədis 648-26. Hədsi qüdsün son cümləsi, möminin əzm və sabit qədəmliyindən xəbər verir. Bu cür bəndə mənim nəzərimdə meyvələri solmayan və vəziyyəti dəyişməyən cənnət baxçası kimidir. Əsl mömin həyatın heç bir keşməkeşi qarşısında öz mənəvi halını dəyişdirməz, savabını, əzm və iradəsini itirməz, çətinlik anında səbri firavanlıq halında şükürü unutmaz. Həm qurğudurğanlıq, həm naşükürlük ona yaddır. O, hər bir vəziyyətdə çıxış yolu axtarıb tapar, hər bir şəraitə uyğunlaşar. Heç bir bəla və müsibət onun imanını, yəqinliyini azaltmağa qadir deyil. Həzrət-i Mühəmməd Peyğəmbər buna bir işarə edərək buyurub, Mömin küləş qarşısında durmuş sümbül kimidir. Küləş güclənəndə əyilər, küləş yatanda yenə də dikələr. Kafir isə küçünar ağacı kimidir. Küləyin qarşısında diş durar, ta ki sınar. Biharül Ənvar, cild 3, səhvə 134.